Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Maştağa qəsəbəsində Xəyal bazarının arxasında yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonra da baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. 2,4 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Qaz, su, işıq daimidir. Kombi xətləri çəkilib. Sənəd torpağın çıxarışı da evdə çıxarış almaq mümkündür. Ətraf tam yaşayışdır. Marşrutdan 200 metr məsafədə yerləşir. 8 daş kürsülü və cüt daşdır. Evin sol hissəsindən arxasına keçid mümkündür. Bura evin zirzəmsidir. Daxil olaq evə. Dəhliz. Dəhlizdən otaqlara paylanır. Solda mətbəx, pəncərəsi həyətə baxır. Bir yataq otağı. Sanuzeli. İstifolu var. Zalı. Zaldan sonra bu bir yataq otağı və dəhlizin sonunda digər bir yataq otağı. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Maştağı qəsəbəsində Xəyal bazarının arxasında Mərkəzi yoldan 200 metr məsafədə 2,4 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənəd torpağın çıxarışıdır, evdə çıxarış almaq mümkündür. Kommunal xətləri var və daimidir. Qiymət videonun aşağı hissəsində qeyd olunub, real alıcıya indirim mümkündür. Bu və ya digər elanlarımız üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.